Herkese selam. YouTube kanalıma ve növbəti vloguma hoş gəlmişsiniz kızlar. Uzun müddətdən sonra yenidən vlog paylaşıram. Axırıncı səfər bayram ərəfəsində vlog paylaşmışdım. Başım qarışıq idi. Elə başım, əsas belə deyim, evdən qarışıqdı. Sadəcə olaraq o boyda işin arasında bir gün vaxt eləyib həftə sonu uşaqları gəzməyə aparmışdım. Əslində gəzmək demək olmaz, sadəcə olaraq səhər yeməyinə getmişdik, qonşumla bir yerdə getmişdik, çoxdan idi planımızdaydı, uşaq gəzməyə çıxardaq bir yerə gedəndə yeni ildən bəri bu planı qururuq, amma heç cürə alınmırdı, qismət olmurdu, qismət keçən həftə sonundaymış. Deməli, Şivalanda halva restoranına qızlar, restoranı o qədər bəyəndim ki, hər detalını çəkib göstərmək istədim. Çünki burada əşyalar hamısı keçmişdən, yəni qalma həqiqətən köhnə əşyalardır. Yəni o əşyalarla da gözəl bir dekor ortalığa çıxardıblar. Rezervasiya eləmişdik. Səhər yeməyi üçün mütləq şəkildə rezervasiya almaq lazımdır. Qonşum rezervasiyanı eləmişdi. Mən ondan biraz tez getmişdim. Yuxarıda, səhv eləmirəmsə, bura muğam zalı idi. Bir neçə zalları var, zalları çoxdur. Retro var, muğam var. Bura yox, muğam da deyil idi deyəsən, qarışdırdım. Zalın adı tam yadımda deyil, amma yenə deyirəm, elə oturduğumuz hissənin də dekoru falan çox xoşuma gəldi. Terası da var, açıq havada da. Yəni, səhər yeməyinizi, nahar və yaxud da şam yeməyinizi eləyə bilərsiniz. Yavaş-yavaş təamları gətirirlər. Bilirsiniz ki, səhər yeməkləri set şəklində olur. Bu arada belə üç cürə deyildi. Bir qabda belə kivi mürəbbəsi idi, iki qabda isə çiyələk mürəbbəsi idi. Kivi mürəbbəsini çox bəyəndim. Yəni, dadı yaxşı idi. Yeyiləsi idi, belə deyim. Bir daha halva çeşidləri gətirmişdilər. Restoranın adı halva idi deyə. 4-5 cürə halvaları var idi. Restoranda ən çox bəyəndiyim hissiyatlardan biri də səhər yeməyi zamanı canlı musiqinin olmasıdır. Nəsə belə uşaqlarla bir gün belə keçirdik, əslində yarım gün deyək və keçirəm növbəti günün çəkilişlərinə. Bu vətlə bir neçə günün birləsindən yığdığım vlogdur. Deməli, görürsünüz qızlar, bura mənim otağımdır. Bugün otağımda böyük təmizlik eləyəcəm. Əslində, hava çox tutqun, çox soyuqdur dəhşətli dərəcədə, yəni aprel ayı olmağına baxmayaraq, yəni günəş falan heç bir şey yox idi. İndi düzdür, bəlkə fikirləşərsiniz ki, bu havada niyə töküb, amma başqa vaxt, vaxtım olmayacaqdı. Çünki Novrumda da təmizliyimi eləməmişdim, saxlamışdım Ramazan bayramı vaxtına. Bu da həmin tətil müddətində elədiyim təmizlikdir. Deməli, pərdələri çıxartmışam qızlar. Pərdələri maşına qoydum, yuyulsun. Daha sonra keçdim pəncərələri silməyə. Qızlar, mən pəncərəni belə deyim, asan üsulla silirəm. Çünki bizim evdə pəncərələr hədsiz çoxdur. Yəni, hamısını silmək kifayət qədər vaxt alır. Ona görə mən də maksimum az vaxt sərf eləyəcəyim bir metod çıxartmışam. Yəni ki, bəziləri qəzetlə silir bildiyim qədər ilə. Ümumiyyətlə, elə adam var ki, çox oynayır bir pəncərənin üstündə. Amma mən elə etmirəm qəti şəkildə. İlk öncə bütün tozunu alıram həm çöldən, həm içərdən. Daha sonra şampunlu su düzəldirəm. Onunla nəm eləyirəm, köpükləndirirəm. Ən sonda isə yumuşaq parçayla pambıq tərkibli parçalar deyək də, hansı ki şüşələrdə iz qoymur. O cür nə parçalarla da nəminə alıram və salam. Bu da mənim pəncərə təmizliyim olur.
Yəni pəncərə təmizləmək mənim üçün əslində çox da belə qlobal böyük bir iş kimi görünmür. Bəzi adamlar məsəl üçün deyir ki, ay pəncərələri silməliyəm, gözümə durub falan filan. Məndə qəti elə deyil. Sadəcə olaraq bizim evdə bir problem odur ki, pəncərə çoxdur. İstər-istəməz həmdəki pəncərə həm hər ev təmizliyində silinmir də. Açıq olan hissələri silirəm. Demək olar ki, hər təmizlikdə silirəm, amma qalan hissələri hər vaxt etmirəm. Bu arada pəncərənin torlarını da hamamda yudum, köpükləndirdim, qəşəng-qəşəng yudum, dedim işlərimi qutarana qədər qurusun. Daha sonra divarların təmizliyini elədim, qurumladım və keçdim lüsqızlar. Onu da bütün sökmüşəm. Belə papaqları var, onları da çıxartdım. Yəni qaşlarını da çıxartdım, qaş deyim də buna. Onları da belə şampunlu suda qəşəng köpükləndirdim. Köpükləndirəndən sonra qızlar mən yumuram. Nə yalan deyim, bir dəfə yoxlamışam. Köpükləndirəndən sonra durulamışam, yəni. Amma köpükdən sonra dərhal siləndə daha parlaq görsənir qızlar. Yəni köpüyünü yuyandan sonra nə yalan deyim, o parlaqlıq mənim gözümə dəymədi. Çünki həmişə bu üsulla eləmişəm. Bəlkə də mənə psixoloji təsir eləmişdi. Həmişə bu üsulla eləmişəm, gözüm belə öyrəşib. Amma bir dəfə bundan öncəki təmizliyimdə şampunladım, daha sonra isə duruladım və nəsə məyli gəldi ki, əvvəlki kimi parıldamadı. Bunları da yudum bu arada və atopliniyanın üstündəki tam qurusunlar. Bunların materialı bir qəribədir və kleylidir. Çox yuduqca, elədikcə də, nəm olduqca da kleyləri qopa bilər və belə bir-bir artıq asmağa başlamış. Lüsrü təmizləyəndən sonra da dolabları hamısını divardan aralayıb önə çəkmişdim. Onların da arxa tərəflərinin təmizliyini etdim. Həm bunun, həm də ki, güzgülü şkafın, yəni termonun. Mənim yatağımın, görmüşsünüz, kənarlarında məsafə yoxdur deyə mən tumbaları ayrıca qoyuram qızlar. Birini digərinin üstünə qoymuşam, onun da ayağını çıxardıb o şəkildə qoymuşam. Daha sonra qızlar keçdim matrası təmizləməyə. Bu arada qızlar, bu matrasda belə hissə var, bunu TikTok görmüşəm ki, sən demə bu işə yararlı bir şeymiş. Bu şəkildə toz soranı tutursunuz və matrasın içərisinə dolan tozu, torpağı çəkir. Mən də yoxladım, indi bilmirəm içərisi nə dərəcədə təmizləndi, amma yəni çox adam da tərifləmişdi ki, hə, doğru bir məlumatdır. Hətta bir nəfər mebel mağazasında işləyən adam da yazmışdı ki, yəni doğru məlumatdır. Bu şəkildə matrasın içərisi də təmizlənmiş olur. 4 dənə də hər matrasda. Matrası təmizlədim, yaxşı. Daha sonra çətinliyim də olsa matrasım ağırdı, çox ağırdı. Çətinliklə də olsa matrası kənara çək, kravatın iç hissəsini belə təmizlədim. Mənim kravatım bazalıdır qızlar. Bu arada matrası zorla gətirib bura qoymuşam. Hə, qızlar, dediyim kimi kravatım bazalıdır. O vaxt alanda bazalı olmağına xüsusi diqqətləmişdim. Çünki artıq əşyaları falan içərisinə qoyaram. Bu da mənim istifadə eləmədiyim cihizlərimdir. Sadəcə olaraq bu səfər açanda gördüm ki, matrasın alt hissəsindən, yəni bu, daha doğrusu taxtanın da alt hissəsindən dəmirlərdən biri qopubmuş. Bütün nə əşyalar var idi, hamısını çıxartdım. Yəni burada pastel dəstləridir, yəni işlətmədiyim dəsmallardır, yəni parçalan, belə deyim də, cihizlərimdir. Onları hamısını çıxartdım, bir kənardan yığdım və həmişə bu üsulla eləyirəm. Birinci matrasın, daha doğrusu, buranın içini toz soranlayıram. Daha sonra isə siləcəm qızlar. Bu səfər ümumiyyətlə dəqiqli təmizlik elədim. Düşünün ki, içəriyə girdim. Bu şəkildə dəmirlərini, hər birini sildim, təmizlədim. Sanki
belə deyim də, deyirdim ki, o nə qədər də olmasa onun içində toz var, düzdür, örtülür filan, amma yenə bu toz, torpaq hamısı bizim nəfəsimizdədir. Yəni ona görə belə böyük təmizliyimi eləyəndə mütləq bazanı da təmizləyirəm və bir müddət açıq qoyuram, pəncərləri də açıq qoyuram ki, istərsəməz içərisində iyi varsa hamısı çıxsın. Belə dediyim kimi bütün detallı nə təmizliyi varsa hamısını etdim, dəmirlərini bir-bir təmizlədim. Bir dənə bu dəmirdir ki, kefimi belə əməli başlı pozdu. Bunu qaynağı eləmək lazımdır da, yəni başqa əllə düzələn bir şey deyil, sırf usta gəlməlidir. Belə qızlar, buranı da yığdım, ehtiyat elədim, dedim o dəmirə görə taxta qırıla bilər. O hissəni də ümumiyyətlə çox doldurdum. Bütün bu işləri görərkən artıq günlüklərdə yuldu, onları da çıxartdım, gətirdim. Düzdür, mənim fobiyam var qızlar, mən ev pləkanlarına çıxa bilmirəm. Sağ olsun, baldızım hamısını gəldi, astı. Radiatoru da təmizlədim qızlar, elə bu proksi ilə birbaşa, yəni xlor tərkiblidir də, ağardıcıdır. Birbaşa ondan sildim bütün tozunu, torpağını. Bizim radiatorlar açılan tiplərdən deyil, ona görə yəni silinməsi, təmizlənməsi, nə yalan deyim, biraz çətindir. Belə gətirdim artıq yorğanı filan sərdim, pasteli də dəyişdim bu arada. Hamısını otaqdan çıxartmışdım, digər otaqlara aparmışdım, elə pəncərəni də açmışdım ki, orada da olsa, otaqda da olsa havalansın. Belə gətirdim artıq tozsoranı və yerlərini, döşəməni tozsoranlayıram. Əslində çox yoruldum qızlar. Fikrim var idi ki, bütün dolabın içini də yığışdırım. Amma vaxtım olmadı. Bu arada tüllər də yuyuldu. Onları da baldızım gəldi, astı. Nəm-nəm asırıq qızlar biz. Yəni artıq bu qədər qırışı falan şey qalmayıb. Ən sonda da fon pərdələri çıxartdıq, gətirdik. Fon pərdələr digərlərinə nisbətən biraz gec quruyur. Ona görə pəncərələri hər tərəfdən açdım ki, otaq nəmişdi yiyisi gəlməsin. Nəysə ki, otağın konkret olaraq qızlar təmizlik axırdı, amma həqiqət oxuyordu bu təmizlik məni. Çünki evin əməlli başda, hər təmizlik vlogunda da deyirdim, evin əməlli başda təmizliyə ehtiyacı var idi. Yəni, evim məndən, mənim də belə deyim, evdən canım qutarıb. Əslində, digər otaqlarında bütün təmizliyini, hər bir şeyini etmişik. Üçüncü, ikinci mərtəbələri mən elədim. Birinci mərtəbələri də sağ olsun, oradakı otaqlarda baldızım etdi. Amma hər birinin çəkilişini eləyə bilmədim qızlar. Daha sonra arada vaxt eləyib uşaqlara bounty şirniyyata hazırlamışdım qızlar. Onu da çəkiliş etmişdim, saxlamışdım. Dedim, vlogların birinə əlavə eləyərəm. Deməli, qızlar, belə kakos almışam ləziz çərəzdən. Bu dəqiq neçə qram idi bilmirəm. Neçə vaxtdır ki, evlərlə məşğul idim. O qədər yorğun idim ki, yəni heç fikir verməmişəm ki, nəyə, yəni neçə qrama nə qədər skuşonka qatmışam, neynəmişəm. Düzdür, əslində reseptində deyirlər ki, 500 qram kakosa bir paket vanil, bu arada bu tökdüyüm vanil idi. Bir paket vanil və bir ədəd skuşonka əlavə etmək lazımdır, qatılaşmış süd yəni. Amma bu, təbii ki, görürsünüz ki, burada məndəki kakos çox deyil, bəlkə olsa 300 qram olar. Və bir ədəd də skuşonka əlavə eləyəcəm. Birinci vanil ilə qarışsın deyə yaxşıca qarışdırıram kakosu, daha sonra isə çox sadə bir reseptdir, daha sonra isə südü, qatılaşmış südü əlavə edirəm, yarı-yarı əlavə eləyəcəm, biraz da qabım dar oldu, peşman oldum ki, kəş bu qabda eləməzdim, biraz geniş qab götürərdim. Əslində dadlı şirniyyatdır, amma mən biraz qədərinin düzgün tutuzdurmadım. Yəni, ona görə deyirəm ki, reseptdə deyirlər ki, 500 qram kakosa bir ədəd qatılaşmış süd əlavə eləmək lazımdır. Amma mən düşünürəm ki, qızlar, çox azdır. Nə mənada azdır? Yəni, dediyim kimi, məndə olsa-olsa burada 300 qram kakos var və bir ədəd
skuşonka ona azlıq etdi. Yəni şirinliyi tam olmamışdı. Düzdür əslində, yəni dəhşət çox şirində nəyə lazımdır? İstər-istəməz adam yeyir, kökəlir. Uşaqlara da nə qədər olmasa ziyanlıdır. Amma kim şirin xoşlayırsa, mütləq şəkildə iki, yəni iki banka skuşonkadan istifadə eləməlidir. Və tam belə həll eləyəndən sonra bərkiyir. Tam belə bir-birinə yapışmalıdır da. Bu cür nə formalar verdim, istəsəz başqa cür formada verə bilərsiniz. Ya qəlibləriniz varsa, orada da yəni, forma verə bilərsiniz. Və hardasa 20 dəqiqə, yarım saat buzluğa qoymaq lazımdır ki, tam bərkisin. Daha sonra keçdim plitka şokoladı əritməyə. Plitka şokoladı da uşaqlar hərəsi birini əzdilər. Bu resepti çoxdan yoxlamaq istəyirdim. Sadəcə olaraq, nə bilim, gəh yadımdan çıxırdı, gəh nəm həvəslənirdim, sonra həvəsim ölürdü. Elə də çox şey üstünə düşməmişdim ki, edim, mütləq edim. Uğur görmüşdü bunu internetdə və təkid elədi ki, ana eləyək, bir yerdə hazırlayaq. Hazırladıq. Sonda da nəticəsini görəcəksiniz. Deməli, plitka şokoladları uşaqlar qırdılar və su vannasında əriməyə qoyacam qızlar. Su vannası bu arada qızlar bir türklər deməli püf nöqtəsi var imiş ki, su vannasında şokoladı əridərkən nə olur olsun suyun digər qaba, yəni şokoladın əridiyi qaba dəyməsinə icazə verməməliyi, yəni mümkün qədər sudan üstə qalmalıdır. Belə hazırladığım topları da buzluqdan çıxartdım və belə bir-bir şokolata batırıb çıxartdım. Bu hissələr biraz yorucudur, nə yalan deyim. Yorucudur, amma sonda nəticəsi mənə gəlir ki, pis alınmadı. Artıq bir qab hazırlamışam. Əslində, şokoladım çatmadı digərlərinə. Belə, görünüşü də bu şəkildədir qızlar. Qoymuşam artıq bu qabı buzluğa. Ən sonda, axşamda yeməkdən sonra dadına baxdım. Yəni, həqiqətən yoxlamağa dəyər, amma dediyim kimi, şirin çox sevirsinizsə, qatlaşmış südünü nisbətən çoxalda bilərsiniz. Yəni, hətta şəkər pudrası da vurmaq olar, yəni vanilini də biraz artıq eləmək olar, amma yanlış da bir naxışdır, belə deyək. Yəni, yoxlamağa dəyər resepti qızlar.